əsər yazıbsınız, təqdim edin nəşriyyatlara. Və dövlət də həmin nəşriyyat üçün, həmin kitablar üçün pul ayırıbdır. Hələ pulun pul vaxtı, hələ belə inflyasiya getməmiş, Azərnəşrə 1,5 milyon pul çevrildi. Təəssüf ki, siz o pulları hələ indiyə kimi xərcləməyiniz. Mən çıxışlara öz münasibətimi bildirmək istəmirəm, amma iki məsələ haqqında danışmaq istəyirəm. Birinci, elə 2 ay bundan qabaq, bu zalda, bu salonda, keçmiş dövlət katibinin iştirakı ilə bu fərmanın gedişini müzakirə edildi və yoldaşların çoxu vurdu. O vaxt yetdil ümumi hamı tərəfindən ifadə olunan belə bir fikir oldu ki, Prezident Əbülfəz Elçibəyin ən yaxşı yerinə yetirilən fərmanı budur. Düzdür, çox işlər gördülər. Tak ki, bayaq deyirsiniz, şöbə açılmalıdır. Yalnız şöbə yox. Akademiyada xüsusi böyük şöbə açılmalıdır ki, bütün Azərbaycan xalqlarının tarixini öyrənsin. Həmən fərmandan irəli gələn vəzifədir. Antik dilləri öyrənsin. Bizim bütün xalqların tarixin və dilin öyrənsin. Xarici ezamiyyətlər təşkil olunsun. Bunlar hansı fərmanda nəzər etmə məsələlərdir. Və burada çox ciddi məsələlər. Və biz bir neçə söhbətdə də hamımız o fikirə gəlmişik ki, ümumiyyətlə, əgər bu fərman bütünlüklə bu əsrin sonuna can yerinə yetirilsə, bu ümumiyyətlə müsbət əsr. Və indi görülən işləri mən sadalamıyorum. Amma mən o fikirlə qəti razı deyiləm ki, hörmətli mənim hörmət elədiyim Mikhail Zabeyin kimi ki, biz aldadırdıq bu fərmanını. Mən buna qəti razı deyiləm. Və ümumiyyətlə, bəlkə bir ekspertlər qrupu ayıraq, mütəxəssislər bu fərmanın üzərində işləsin. Baxın, nə görülüb, nə görüləsidir. Respublikanın vəziyyəti nəzərə alınmalıdır. Lala xanım da çıxışında dedi, mənim də çıxışında bu fikir demə səsləndi. Azərbaycanın bugün heç bir problemi ümum Azərbaycan kontekstindən ayrı şəkildə həll oluna bilməz və müzakirə oluna bilməz. Hörmətli Kamil müəllim deyir ki, getdim, demək, kürtləri orada belə gördüyüm Azərbaycan rayonunda. O deyən kimi mən nümayəndəni göndərmişəm, Müslüm, demək, Məmmədov, Məmməd Fəili, bugün qayıdır, mənim məlumatdır. Əlbəttə, orada problemlər çoxdur. Amma Azərbaycanın bugün hansı bölgəsində görəsən qaşqınların həyat tərzi, normal vəziyyətdir? Bunların hansı bir-birinə qarşı qoymalıdır? İkinci məsələ, türkçülük məsələsi. Bilirsiniz, türkçülük artıq 2-3 aydı soluşub bu, ajiyataş. Türkçülüyün laqı qızğın vaxtında, mən dünən alimlərlə, bizim hörmətli alimlərlə söhbət edirdim və sizinlə məndəbələrlə görüşlərim olur, sizin özünü təsdiq edə bilərsiniz ki, mən demişəm ki, laqı qızğın vaxt. Bu türkçülüyün bir, bu türkçülük ajiyatarının 3 ay, 2 ay, 4 ay görmüyor. Və bir az sonra görüşəndə demişəm, 2 ay soruşum. Bu barədə söhbət olmayacaq. Çünki bu tamam məntiqsiz bir söhbətdir. Və belə məntiqsiz söhbət yalnız tak ki Azərbaycan, tak ki ədəbiyyatında yox, tak ki o Türk ədəbiyyatı deyək, tak ki onda yox, mətbuatında yox, çıxışlarında yox. Belə başqa yerlərdə də belə tak ki çıxışlar olurdu. Məsələn, indi Kürt qəzetində müəyyən bir proses başlamışdır. Kamil mənim çox gözəl bilir. Sonra Əhməd müəllimlə görüşdüyü söhbət elədi. Mənim tamam anladı var, mən də bunlar anladım. O prosesin qabağı dayandı. Çox zərərli bir istiqamət başlamışdı. Məsələ, o türk ajiyatajı da elə bir zərərli istiqamət. Aydındır. Yox, o vaxt sinemə söhbətim oldu. Əhməd müəllimdən də o barədə söhbətim. Və mən indiyə kimi heç bir dövlət qadrinin dilində işitməmişəm ki, türkün türkdən başqa dostu yox. Mən bunu işitməmişəm. Bəlkə doğrudan indi Əbülfəz Elçibəy burada deyil, Allaha burada. Bəlkə doğrudan o elə bir söz deyil. Ya İsa Gündər, qəzətdə yazırlar, qəzətdə bayaq gedir ki, qızılmaş qəzətdə. Bax, bu saati zafiz gedir. Mən bunu tam məsuliyyət edir, elan edirəm ki, həmən qızılmaş anti Azərbaycandır. Taşı bu, burada adı çəkilən qəzətdir. Nəşr olunmur bilirsiniz mi? Bilirsiniz nədir? Nəşr olunmur bilirsiniz ki, sizə də yardım olubdur. Sizin yardım indi texnik səbəblərdən gəlib çatmayıbdır. O ayrı məsələlərdir. Deyin, əlbəttə, qəzetə daha çox yardım etmək lazımdır. O istiqamətdə də iş edirik. Bilirsiniz, mən istəyirəm ki, yeni dövlət kat edirik.
və Şuza dəli müstəq səviyyəli siyasətçinin üzrə yaşamış. Mən istəyirəm ki, bizim təkiblərimiz konstruktiv olsun, demək, real olsun, gerçəkliyə əsaslansın və sabah nə edəcək o işlərinin biz məşğul olaq.